Dersim edin. Şahzade eli gelin. Dersim edin. Şahzade eli gelin. Ey tez çekilin siz bir qırağa, ne durmuşsuz el çalın ulduza, çalışın onun gözüne görünün, yol verin boy təbillər çalınsın, siz hamınız sevəcəksiz onu, şahzadə əlini, ababu həzrətlərini. Ona təzim edin, düz üstə çökün, sizə qonaq gəlib şərəf gətirib. Gəlin bir hamınız onu seyr edin, onun əsrarəngiz kartejini görün, şahzadə əlinin, ababu həzrətlərinin. O 10 kişidən belə güclüdür, dəstə-dəstə quldurlarla üzləşib, əli qılınclı 100 nəfərə qalib gəlir. Onları cəhənnəmə kim vasil eləyib? Bizim şahzadə Əli, ababu həzrətləri. Onun 75 qızıl dəvəsi var, 53 çəhrayı tovuz quşu var. 53 çəhrayı tovuz quşu var. Onun məxsusi zooparkı var, içində də ən nadir heyvanları. Onun məxsusi zooparkı var, içində də ən nadir heyvanları. Şahzadə Əli, qəşəng Əli Ababua, yaraşıqda yoxdur ona tay. Ortada durmayın ay qızlar, tez bazar yaşmaqlanın ki, bizim şahzadə Əlinin üstündən qəşətməyəsiz. Özü ilə 95 meymun gətirib, özü kimi qəşəhməz Əli meymunlar, ona baxmaq pulla deyil. Çox səxavətlidir, əsl cömərtdir, hələ 10 min nökəli və kənizi var. Hər biri də ona sədaqətlə qulluq etməyə mülkəsiz. Şahzadə Əli, Əli! Biz sizi gözləyirik. İşarəniz olmadan davam edən deyilik. Nə oldu? Əla! Şahzadə Əli! Sevgi ilə dolu Əli Ababua! Sizin şahzadə Dilbərin eşqinə basa-basa bura gəlib, ətrafında da bir karvan, gözəl yaraşıqlı əyan! Özü də olmuş